Salam aleyküm, assalamu aleyküm. Sardar Blogger kanalı abunəçiləri və bizim müntəzəm küzəti barı çəkiyoklar. Qoy işqozları, çorba işqozları. Ay canorlar qarayın, mənə pul yengil, ötə qulayları, mənə uzaraq müddət baxmaqçı idim. Şuna qədərdən Sardar Bey deyən hacı toqalarımız üçün mənə biz şun deyə qoyları çıxarayab biz. Biz Namangan vilayət, Tura Qurğan, Tümən, Saray Qışlağı, Oşu Optim, Çarzançı, Tursun Ərəkəm, Sandallardamız. Bunlar ya yəngi partiyə şun deyə cəyib qozlar ki gənə gən, bunlar da yeb içəri. Həmən səqdə malumat və təfsir gözləri dağı birəmiz. Videolarımız yoxsa like düğmələri, yoxmasa dizlik. Komentar edə öz fikrinizi qaldırışını unutmayın. Əgər də kanalımızda yəngi bulsanız, abunə buluş, ya ki, podpisasızda tükmələri video asılərə çıxanın. Şunu basıb qonqraqçəni izib qoysanız, biz yüklə bari etkən videolar. Birincilərdə əlbəttə siz ki, SMS tərzdə barıb durədi. Əkələr, canvarlarla qarən, ey. Bula xalasa, bunlarda pulu yengil dedilər, bir bomba bolsun, Sardar Bey dedilər. Şularda, bula xalasa, birinci meydələrdən, işə, pulu yengillərdən, pulunu meydələrdən, bula xalasa, başlədik. Əkələr, istəti ötkənimizə, like-dırsılatı Xorman gəndə Tursun ələkə? Gəlin, Sardar Bey, gəlin. Canvarlar da, udarlardan, hə? Hap, qaldıq mənə. Qanaq, bu qayır net gəldi yəndə? Tacikistanlı gəl. Tacikistan xısarlıları, məkəştəllər. İki dana kəştən, üç dana qara kəştəllərdən bora gəl. Həmə, simcüllərdən. Yəni, bunlar da yavaş aylıq, qanaqı? Yavaş aylıq, 4-5 aylıq, Sardar. 4-5 aylıq, hə? 4-5 aylıqları, daha olası 4-5 aylıq. Yəni, bunlarda doğrusu gəlb qozunu kiləqrəmi keməkdir. Şunun üçün boylarını qısa yəni ətib ötüb getəmiz, telefon orqalı o daxı olasa keliştirib yolu daxı verirlər. Yəni, bunlarda boya qanaqa çıxadı? Daxı olasa, Sardar Bey, mənə işlə 63 qoradı daxı olasa. 60-65 gəyən boradı. Boradı, daxı olasa. Çünki doğrusu gəlb qalısı gəbdi gəbiriş gərək 65 gəyə boradı. Yəni, quyu quyu suyuqunu olamız 60 deyilik, 60 pülüs deyilik. Bu daxı olasa 60 pülüs. Bunlar qaça ətib geldi? Bugün bunlar ertələb yetib gəldim. Ertəm məndə, ertələbdə yetib gəldim. Bu birinci partiyamız. Birinci partiyamızı ne işte? Birinci partiyamızı 6 dona. 6 dona. 6 dona yine. Özü bir kişilik. Əkələr, islət ötəmiz. Pulu yengili gerə gidim, yengə deyin. Abunəçilərimiz üçün mənə qulay variantıdan birinci başladık. İkinci partiyamızda yəm, bu da olası, onlar qanaqa? Ular cünü alın gən. Cünü alın gənləri. Cünü alın gənləri. Şunlar da cünü alın gənləri əkələr. Bunlardan bir qora. O da xalası, yəndə səkən, narxıdan səkən kütərli bor oramız. Bir qora ikən. Yəndə hop, bunlar da yeb içərləri gə, kəfalotları bor, o da xalası. Kəfalotları bor, sınav nə ötdü? Yeb içərləri gə, kəfalotları bor. Bir həftə üngüz gə borgəndən, dəqiqədən boşləb, sınav müddətini ötdü oras. Yəndə yən, yandırmasından tursunəl Narxını gəpirəyilik? 6 donasını bir cüqü, 15 dən verəmək, ya? 1.500.000 somdan. 1.500.000 somdan. 1.500.000 somdan bir cüqü. 6 donası onları. Əkələr, maçı qoylar gəl, qiyişmədim, doğrusu gəl. Bundan yəngi partiyası, ləkin əstoyda qollarını sıxıb gelişəmiz. Gelişədəgən honası var mı? Gelişədəgən honası var, geliştirib verəmək. Əkələr, bu yoğunu sizlərə qop boydum. Dastab gələr qayır geçə? Samarqan geçə. Oğuzsas noqan geç, Samarqan geçə bir cöy gə. Bosa bir yarımdan keliştirib çübən birəmən deyətlər. Özü bu qoylarda narıqa 200.000, 150.000, aşkən pəyətdə qarən 1.5 milyon somdan mənə kətdə altıdası. Yenə kəmətirbən birəmən deyətlər. Tezirox, şaşırləmiz, telefon qılamız, əkələr. Laşdır sılatı basıb duramız, kəngi partiyası boladı. Yəndə orasından bitti 2 dəmin gəbir, deyib qalışlar mümkün də. Oşanın xüsabını yəmə abə etib qoyuləyək, bitti 2 dəsini qançaqı verəmiz. Yəndə 50.000, 100.000 razinət saxladı, kelişəmizə gə, onu söyləyək. Bu da xalasa, kelişədəgən honası var. Kelişədəgən honası var. Yoxsa biz birinci partiyə mənə pulu yengilləri. Bundan ki, yengisi yəm, pulu yengil Sardar Bey dedilər, onu çıxaramız, kettik. Əkələr mənə ikinci partiyəmiz, bu da xalasa, ikinci partiyələri. Bu yerdə sonra nə işdə? Bu Əkələr, büyüyəm sana az, bu da xalası 13 dana, 6 dana ilacı barıcə silər gə, qulay buluş məqsədədə az gənə qılıb, bölüb, pərtiyə qılıb, çıxar yapbiz. Şunu xüsabı gəl, əkələr sələtdə bastıramız. İndi bunu, sana 13-də, ə? Qaçan yetib gildi bula indi? Bularam bugün yertələb etkiyəm. Bugün yertəm mən, əkələr, cününü alıb, təyyorləb, mənə birincilərdən bulub, silər gə, yetkəzi barı yapbiz. Sonuyam az yine. Bir paçka, bir cöyü, 13-də ya ki, ortasından bulurlarsın. Bittik də olasın mı? Onası özünüzdə, çöntəyinizdə havalı. Bunlar deyən pulu yengildi yaptılar. Bunlardan ya ola yeng aldın. Bunlarda əlgisini, boyunu, kilogramları nəyətib ötüb getirəyilik. Bunlarda boyu, kilogramları qanaqa çıxadı? Yox, olasa, bunlarda boyu, yox, olasa, 73 çıxıb qalır, Sardar Bey. 70 pülüs, hə?
Akeler üstü 70 boyları 70 plus Xudo xolasa. Quyuq-quyu suyuğu 70 plus ga aylana uradi. Ko'pchil e'tirozli fikrlar bildiryapti. Kamerani yaqinroq qopsiz, uzoqroq qopsiz. Akeler bizniki aytib o'tamiz. 1x da olinadi. Shuni hisobini olib qo'yamiz. Qo'ylar o'zi shunday bo'lsa, bizda ham ayb emas. Like ni bosamiz. Hop, endi bularda kilogrammlar o'rtacha hisobda qancha chiqadi? 40 kilogram chiqaradi, ya? Bemalol, xudo xolasa. Akeler 40 kilogramni uraveradi. Kelib, yoshlari qanaqa? 10 oylik. 10 oylik qo'zilar, akeler. Jonivorlar o'zi soni oz ekan, shoshilamiz. Kashtan ish qo'zlari, kashtan. Ko'krog'i kerak edi, menga mokra asfallari kerak edi deganlarga hammasidan topilar ekan. Jonivorlarni qarang. Oyliklari ham Şek bilan baravar kelaveradi. Shek bizni boshchangizdan baravarlab kelaveradi. Mana dumbasi ham tika dumbada. Jonivor mana o'zi akalar ko'chib qolgan. To'g'risi gap qo'chqorlikka, nasllikka ham bemalol qo'laveradi. Qo'laveradi mana. Qo'laveradi, xudo xolasa. Yaltillashlarini ko'ramiz. Jonivorlar yalt-yalt qo'yotibdi. Endi bularni eng qiziqtiradigan joyi narxida-da tursinlar aka. 2 million so'mdan. 2 million so'mdan kelishadigan xonasi bormi? Bor, bor. Sizi abonacılarınız 19'dan geldi. 19'dan. Akeler köp video çıkarıyapız, köpü de yetişiyapdı. 2 milyon som, 2 milyon 100 bin som şu koyuların arkasını kerek olsun. 2,5 milyon som ham koyuş yaptı. Lekin akemiz birinci kollar arzalı hesabı ge. 19'dan ne iş yaptı? O da halası. Onun hem çubuğu resim tursun hala ki. Evet, sizin bu gözleriniz hem 18'den hem çubuğu resim. Ey yaşan yake, oy. Birceğe 13 tersin ağınca 18'den hem çubuğu resim. Ketdi. Dastavkasini ham qo'yaradi. Dastavkasini ham qo'yaradi. Dastavka o'zimda mashim bor. Hoy, yashangana. Akalar dastavkasi ham qulay bo'lib ketdi. 1 million 800 mingdan ham tushib beraman. Obunachilarimizga. Faqat eslatib o'tamiz, Sardor blogger kanaldanman deyish esdan chiqmasin. Like tidirsizlatib bosamiz. Dastavkasi ham ichida ketdi. Endi buni eng asosiy jihatini aytib qo'yalik. Vitaminlari qilinganmi? Jonivorlarni ortiqcha maqtamayapmiz. Maqtash shart emas. Nimagaki ko'rib turibsiz. Uzunligi ham 80. Salkam chiqadi. Akalar like tursdirsizlar turamiz. Mana qulog'idagi enlarni ko'ramiz. Mana hammasi 1 en. Ichlari ham mana raqamlar ham qo'yilgan. Raqamga qarab beramiz, raqamiga qarab. Raqamiga ham qarab jo'natilaveradi. Iloji boricha menga mana shu qo'y kerakida desangiz, bitta raqamini eslab qolsangiz, raqamni aytishadi, rasmga olib tashlashadi. Shuni eslab qo'lsangiz, ajratishingiz ham oson bo'ladi. Shunga qarab uyingizga borgandan keyin ishonchli joyda uyingizga bor. Akalar o'sha aytib o'tganimizdek, uyingizga borgandan keyin mana shu quloq raqamini menga tursinalim olgan qo'ydi. Quloq raqamini aytib qo'ying desangiz, uyingizga almashmagan ishonchli joyidan bo'ladi. Endi tursinal aka, eng qiziqarli joyi bitta orasidan bitta ikkitasini men o'zimga olaman. Qo'y qo'ymoqchi edim, hammasiga qurbim yetmas ekan. Deysa yoki musofirdagi akalarimiz ikkitasini tursinal aka menga jo'natib yuboring, qo'ylaringiz zo'r ekan haqiqatdan qiziqdim degan akalarimiz uchun qancha bo'ladi narxi? Ular kelishilgan holatda akalar. Bu muborak xonadonga kelsangiz, qutlu qadamingiz bilan xudo xolasa bu xonadondan quruq qaytmaysiz. Xudo xolasa unisini ham kelishtirib berishadi. Akalar like bosib, dirsillatib, shunday kashtan qo'chqor ishqozlariga podlisa tarqatib qo'yamiz. Bugungi sizlar nomerlar aytib qo'yaylik. 99 li 903 05 79 yana bittasi 33 li 009 05 79 akalar video ostlariga ham nomerlarni yozib qo'yamiz bemalol aloqaga chiqib xudo xolasa kelishtirib yana narxini tushib beraman deyaptilar telefon qilasiz dastavkasini ham qilib beradilar eng asosiysi lechenasi bo'lgan uyingizga borib faqat yem bilan yemlab tursangiz bo'ldi ortiqcha rasxati yo'q. Like bosib turamiz. Bugungi sizlarga yetkazmoqchi bo'lgan videolarimiz shulardan iborat edi. Yoqqan bo'lsa like, yoqmagan bo'lsa dislike. Kommentariyada o'z fikringizni qoldiring. Akamiz bu iloji boricha birinchi qo'llar shulardan olib berishga harakat qildik. Rahmat.